Türkiye ve Azerbaycan hərfçilərinin Qarşıda keçirdikleri qış 2021 təlimlerinin uğurla başa çatması ilə əlaqədar video görüntü yayılıb. Çarx Türkiye Milli Müdafiə Nazirliyinin sosial şəbəkə hesablarında paylaşılıb. Qars təlimleri bu il 1-12 fevralda keçirilib. Bəli, biz hər cəhdpədə qardaşıq. Az öncə izlədiyimiz görüntülər isə düşmənin ürəyinə hər iki tərəfdən də sözün həqiqi mənasında dağ çəkəcək görüntülər idi. Yaşasın qüdrətli Türk ordusu.